Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərləri və Abşeron rayonunun ərazisində iyunun 21-i saat 00:00-dan iyulun 5-i saat 06:00-dək imtahanlar keçirilməyəcək. Biqaz xəbər verir ki, bu xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə Nazirlər Kabinetinin qərarında öz əksini tapıb. Baş nazir Əli Əsədovun imzaladığı qərara əsasən sərt karantin günlərində təhsil müəssisələrinin fəaliyyəti dayandırılıb. Qərara əsasən sərt karantin günlərində Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərləri və Abşeron rayonunun ərazisində imtahanlar keçirilməyəcək. Sərtləşdirilmiş karantin rejimində ictimai nəqliyyat və taksi xidmətlərinin hərəkətinə icazə verilir. Biqazın məlumatına görə bu barədə baş nazir Əli Əsədovun Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə imzaladığı qərarda bildirilir. Qərara əsasən nəqliyyat və logistika sahəsi üzrə fəaliyyətinə icazə verilən sahələr aşağıdakılardır. 3.1 hava, dəniz, dəmir yolu və avtomobil nəqliyyatı ilə yük daşımaları. 3.2 dəmir yolu, dəniz gəmiçiliyi, liman və avtomobil yolları xidmətləri. 3.3 logistika xidmətləri. 3.4 ictimai nəqliyyat və taksi xidmətləri. Baş nazir Əli Əsədov Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejiminin müddətinin uzadılması barədə qərar imzalayıb. Son xəbər az xəbər verir ki, qərara əsasən koronavirus infeksiyasının ölkə ərazisində yayılmasını, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejiminin müddəti 2020-ci il 1 avqust saat 00:00-dək uzadılıb. Qərarla xüsusi karantin rejimi ilə bağlı əlavə tədbirlər barədə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci il 16 may tarixli 178 nömrəli qərarının birinci hissəsində 15 iyul sözləri 1 avqust sözləri ilə əvəz edilib. Son zamanlarda dünyada koronavirus pandemiyasının yayılması və fəsadlarının qarşısının alınması məqsədilə dövlətimiz tərəfindən bütün mümkün tibbi, sanitar və ictimai təhlükəsizlik tədbirləri həyata keçirilir. Dini Mərkəz Qafqaz Müsəlmanları İdarəsi ölkəmizdə karantin gündəmə gələn ilk günlərdən koronavirusa yoluxma hallarının qarşısının alınması məqsədilə ölkə ərazisindəki bütün məscid və ziyarətgahların fəaliyyətini müvəqqəti dayandıraraq kütləvi ibadət mərasimlərinin ara verilməsi barədə tapşırıq və tövsiyələrini verib. Qafqaz Müsəlmanları İdarəsindən son xəbər azı məsafəyə riayət edilməklə həyata keçirilməlidir. Qapalı yaxud açıq məkanlarda 10 nəfərdən artıq şəxsin iştirakı ilə ehsan verilməz və yas məclislərinin təşkili və orada din xadimlərimizin iştirakinə icazə verilmir. Tövsiyə sənədimizdə bu məqamlar bir mənalı şəkildə əksini tapıb. Bütün din xadimlərinə bununla bağlı tərəfimizdən tapşırıq verilib. Bu tövsiyə qərarlarının icrasına Qafqaz Müsəlmanları İdarəsi nəzarət edir. Tapşırığın yerinə yetirilməsinə yerlərdəki qazilərimiz və səlahiyyətli nümayəndələrimiz məsuldurlar və bu barədə Qafqaz Müsəlmanları İdarəsiyə mütəmadi məlumat verirlər. Bu müvəqqəti çətinlik dövründə tövsiyələrimizi nəzərə almayanlar təəssüf ki, mövcud vəziyyətin məsuliyyətini dərk edə bilməyənlərdir. Qayda və tövsiyələrə əməl etməyən din xadimləri ilə bağlı hal aşkarlanarsa Qafqaz Müsəlmanları İdarəsi tərəfindən müvafiq ölçü götürüləcək. Qafqaz Müsəlmanları İdarəsi bir daha öz tövsiyələrini diqqətə çatdırır və əmindir ki, dindarlarımız və cəmiyyətimiz hər birimiz üçün təhlükəli olan məqamda tibbi profilaktik tədbirlərə riayət etməklə yanaşı vacib saydığımız tövsiyələri anlayışla qarşılayacaqlar. Ümid edirik ki, Allah Təala tezliklə xalqımızın üzərindən bu bəlanı dəf edəcək, səbat və rifahımız bərqərar olacaq. Bu çətin və məsuliyyətli dövrdə xalqımızın pandemiya ilə mücadiləsində böyük əzm və mətanət nümayiş etdirən həkimlərimizə, təhlükəsizliyimizin keşiyində duran polis işçilərinə dərin minnətdarlığımızı bildirir, onların şərəfli fəaliyyətlərində uca Allahdan uğurlar diləyirik. Bu mürəkkəb dövrdə din xadimləri də öz vəzifələrini böyük məsuliyyətlə yerinə yetirirlər. Öz sağlamlıqlarını riskə ataraq vəfat etmiş insanlar üçün şəriətlə mühüm olan dini vacibatların yerinə yetirilməsini gecəli gündüzlü həyata keçirməklə fədakarlıq nümayiş etdirirlər. Din xadimləri Azərbaycan xalqının xidmətindədirlər və bundan şərəf duyurlar məlumatda vurğulanıb. İsrailin İsrail Airlines aviaşirkəti Bakı ilə Təl-Əviv arasında birbaşa aviareys həyata keçirəcək. Report İsrailin Azərbaycandakı səfirliyinə istinadən xəbər verir ki, aviareys iyunun 24-də baş tutacaq.
Uçuş əsasən Azərbaycanda qalmış İsrail vətəndaşlarına istiqamətlənib. Xatırladaq ki, İsrail hava yollarını xarici ölkə vətəndaşları üçün sərhədlərə avqustun 1-dən açacaq. Azərbaycanın hava limanları müntəzəm uçuşlar üçün avqustun 1-nə qədər bağlı qalacaq. Ölkədə karantin rejimi tətbiq edildikdən bəri isə yalnız xüsusi charter reyslərinə icazə verilir. Səudiyyə Ərəbistanı Məkkə şəhərində yeni tip koronavirus tədbirləri çərçivəsində 3 ay əvvəl ibadətə bağlanılan məscidləri bazar günü açacaq. Türkiyə mətbuatı xəbər verir ki, şəhərdəki 1560 məscidin ibadətə açılması üçün hazırlıq işləri görülür. Cərgələr və namaz qılanlar arasında geniş məsafə saxlanacağı bir dəfəlik səccədələrdən istifadə olunacağı bildirilib. Qeyd edək ki, Səudiyyə Ərəbistanı mayın 31-də 2 aylıq aradan sonra Məkkə istisna olmaqla ölkənin digər məscidlərini ibadətə açmışdı. Səudiyyə Ərəbistanının Səhiyyə Nazirliyinin verdiyi açıqlamaya görə ölkədə indiyə kimi 145.991 nəfər koronavirusa yoluxub. Virusdan ölənlərin sayı isə 1139 nəfərə çatıb. Azərbaycan Hava Yolları 25 və 26 iyun tarixlərində Bakı-İstanbul-Bakı marşrutu üzrə daha ilk xüsusi reys həyata keçirəcək. Azaldan verilən məlumata görə hər bir istiqamətdə reysə 150 sərnişin qəbul ediləcək. Bakı-İstanbul reyslərinə birinci terminalda xidmət göstəriləcək. Aviabiletlərin satışı aviaşirkəti Nuvu Azal Az rəsmi saytında açıldı. Bakı-İstanbul reysinə aviabiletləri Azərbaycan, Türkiyə və digər dövlətlərin vətəndaşları olan həmin ölkələrə daxil olmaq hüququna malik olan şəxslər əldə edə bilər. İstanbul-Bakı reysinə yalnız Azərbaycan vətəndaşları buraxılır. Yeni qaydalara uyğun olaraq yalnız koronavirus testindən keçmiş və mənfi nəticə əldə etmiş sərnişinlər uçuşlara buraxılır. Tibbi ərazi bölmələrini idarə etmə birliyi tərəfindən akkreditə olunmuş laboratoriyaların siyahısı ilə tanış olur. İnci laboratoriyası Bülbül Prospekti 40. Əlaqə telefonu 051-51-229-49-80. Referans klinik laboratoriya mərkəzi Mirzə Bala Məmmədzadə küçəsi. Əlaqə telefonu 070-653-0033. Memorial Klinik Qara Qarayev Prospekti 38-a. Əlaqə telefonu 12-520-30-40. İstanbuldan uçuş zamanı hava limanında qeydiyyatdan keçərkən Türkiyə Səhiyyə Nazirliyinin saytında qeyd olunan Türkiyə klinikalarından biri tərəfindən verilmiş COVID-19-a dair negativ nəticə barədə arayış təqdim edilməlidir. Bu halda İstanbul-Bakı reysi ilə gələn Azərbaycan vətəndaşları karantindən azad edilirlər. Lakin həmin reysin sərnişinlərində COVID-19 əlamətləri aşkar edildikdə onlar təkrar surətə tibbi müayinədən keçirilə bilərlər. Azalın yeni qaydalarına əsasən yalnız qadın çantasının və ya kişi portfelinin həmçinin uşaqlar üçün zəruri əşyaların əl yükü qismində daşınmasına icazə verilir. Digər bagaj o cümlədən kağız və polietilen paketlər qeydiyyatdan keçirilərək bagaj bölməsinə təhvil verilməlidir. Duty free mağazalarından alınan əşyaların təyyarədə əl yükü qismində daşınması qadağandır. Baş Dövlət Yol Polis İdarəsi əhaliyə çağırış edib. İdarənin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis polkovniki Kamran Əliyev Oxuaza açıqlamasında bildirib ki, hazırda Bakı, Sumqayıt şəhərlərindən və Abşeron rayonundan Respublikanın digər şəhər və rayonlarına getmək istəyən insanların sayı artıb. Onların diqqətinə çatdırırıq ki, Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhəri və Abşeron rayonunun inzibati ərazilərinə giriş-çıxışa tətbiq olunan məhdudiyyət qüvvədə olduğu üçün yalnız təsdiqlənmiş xüsusi ezamiyyət sənədi əsasında, eləcə də yaxın qohumlarının dəfn mərasimində habelə arayış əsasında dövrü müayinə və müalicələrinə gedib gələn şəxs üçün sözü gedən ərazilərə giriş-çıxış üçün icazə verilir. Başqa heç bir halda nə Bakıdan rayonlara, nə də rayonlardan xüsusi karantin elan olunan ərazilərə getməyə icazə verilmir. Kamran Əliyev əlavə edib ki, əhali əziyyət çəkib paytaxtdan 50-60 km kənarda yerləşən karantin postlarına getməsi, gedənlər onsuz da geri qayıtmalı olacaq. Hansı torpaq və ya hər hansı digər yola getməyə cəhd göstərməsinlər. Çünki belə hərəkətlər xüsusi karantin rejiminin pozulması kimi qiymətləndiriləcək və həmin şəxslər məsuliyyətə cəlb olunacaqlar. Azərbaycanın dövlət sərhədində giriş-çıxışa tətbiq olunan məhdudiyyət 1 avqust 2020-ci il tarixində dək uzadılır. Bununla bağlı Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Bildirilib ki, yeni növ koronavirus infeksiyasının geniş yayılmasının qarşısının alınması üzrə həyata keçirilən tədbirlər çərçivəsində dövlət sərhədində giriş-çıxışa müvəqqəti olaraq tətbiq edilən məhdudiyyət və beynəlxalq uçuşların təxirə salınma müddəti artırılıb.
COVID-19 pandemiyası ilə bağlı dünyadakı vəziyyət təhlil edilərək yük daşımaları, charter reysləri və xüsusi reyslər istisna olmaqla Azərbaycan ərazisinə yerüstü və hava yolu ilə giriş-çıxışa tətbiq olunan məhdudiyyət 1 avqust 2020-ci ilə dək uzadılıb. Xəbər verdiyimiz kimi tanınmış fitness məşqçisi Kamil Zeynalının dava etməsi ilə bağlı video yayınlanıb. Görüntülərdə Kamilin başqa bir vətəndaşla əlbəyaxa dava etməsi yer alıb. Asabərkan məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidovla əlaqə saxlayıb. Qurumun sözcüsü hadisənin Abşeron rayonu Qobu qəsəbəsində baş verdiyini deyib, hadisə Abşeron rayonu Qobu qəsəbəsində olub. Hər iki sürücü bir-birinə yol vermədiyi üçün sözləri çəp gəlib. Nəticədə aralarında mübahisə yaşanıb və dava düşüb. Onlar polis tərəfindən müvafiq polis şöbəsinə aparılıb. Orada yazdıqları izahatda bir-birlərindən şikayətçi olmadıqlarını bildiriblər və bu səbəbdən sərbəst buraxılıblar. Ehsan Zahidov yayılan görüntülərin də araşdırıldığını deyib.